Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətçiliklə Mübarizə İdarəsi nümayəndələri tərəfindən keyfiyyətsiz insan sağlamlığı üçün ciddi təhlükə yarada biləcək şampun və digər kosmetik vasitələrin satışının qarşısını alması istiqamətində əməliyyat həyata keçirilib. Baş İdarəyə və vətəndaşlardan daxil olan çoxsaylı şikayətlər əsasında həyata keçirilən əməliyyat zamanı Bakı şəhər sakini Fuad Abdullayev saxlanılıb. Ona məxsus paytaxtın Nizami rayonunda yerləşən anbara baxış zamanı kustar üsulla qablaşdırılmış mənşəyi məlum olmayan hazır şampunlar, digər kosmetik məhsullar, küllü miqdarda etiketlər, qapaqlar və s. layevizatlar aşkar olunaraq götürülüb. Araşdırma zamanı müəyyən edilib ki, Fuad Abdullayev şəxsiyyəti istintaqa məlum olan hazırda xarici ölkələrdən birində gizlənən tanışı ilə cinayət əlaqəsinə girərək dəyərindən aşağı qiymətə mənşəyi məlum olmayan məhsulları qeyd edilən anbarda əvvəlcə boş qablara doldurub. Daha sonra onlar həmin qabların danə saxta Brazil Botox keratin həm də nişanlı etiket yapışdıraraq orijinal məhsul adı ilə satışını həyata keçiriblər. Həmçinin Fuad Abdullayev və tanışı sosial şəbəkələrdə özlərinin məxsus səhifələr yaradaraq qeyd edilən məhsulların onlayn satışını da təşkil ediblər. Həmin məhsullardan götürülən nümunələr əsasında keçirilən ekspertizya zamanı müəyyən olunub ki, aşkar edilən şampun eləcə də digər vasitələr keyfiyyətsiz olmaqla yanaşı istifadəyə yararsızdır və insan sağlamlığına ciddi mənfi təsir göstərə bilər. Qeyd edilən faqlarla bağlı baş idarə İstintaq və təhqiqat idarəsinə Cinayət Məcəlləsinin 201-ci maddəsi ilə cinayət işi başlanıb. Əməliyyat və istintaq tədbirləri davam etdirilir.